Mingəçevir. Mingəçevir Azərbaycanın əhali sayı etibarilə 4-cü böyük şəhərdir. 4 fevral 1954-cü ildə Respublika tabeli şəhər kateqoriyasına keçmişdir. Kür çayının sahələrində yerləşir. Mingəçevir şəhəri şərq, cənub və qərb tərəfdən Yevlax rayonu, şimaldan isə Mingəçevir su anbarı ilə həm sərhəddir. Mingəçevir rayonu Kür çayının üzərində su elektrik stansiyasının tikintisi ilə bağlı salınmışdır. 11 noyabr 1948-ci ildə rayon statusu almışdır. Bakıdan 323 km məsafədə yerləşir. Bakı-Tbilisi dəmir yolundan 17 km aralıdır. Respublika miqyaslı aeroport 30 km məsafədə Yevlax rayonunda, beynəlxalq miqyaslı aeroport Gəncə rayonunda 80 km məsafədə yerləşir. Coğrafi cəhətdən rayon Respublikanın mərkəzində Kür çayının hər iki sahilində salınmışdır.